Vüsal Aydın, Doktor Seyit, 1 milyonluk xəyanət və Doktor Seyit, 2-ci ruhun kölgəsi. Birinci kitabdan başlamaq istəyirəm. Hər şeydən əvvəl kitabın üz qabığında olan şəkildən danışmaq istəyirəm. Bilmirəm, kamerada olduğu kimi görünür ya yox, hər halda bunu mütləq əldə tutub baxmaq lazımdır. O qədər gözəldir. Yəni, kitabın şəkili deyir məni oxu. Çox, çox xoşuma gəlir bu şəkil. Nəysə, başlamaq istəyirəm kitabın özünə. Keçmək istəyirəm daha doğrusu danışmağa kitabdan. Nə danışacağım mən bu kitabdan? Düzü birinci bundan başlamaq istəyirəm ki, ilk iki obrazın cinayətinin açılması məndə kitaba qarşı biraz soyuqluq yaratdı. Dedim ki, ümid edirəm ki, davamı belə olmayacaq və davam elədim oxumağa. Nə yaxşı da ki, davam eləmişəm, çünki məni həyəcanlandıran bir kitab oldu. Başlamaq istəyirəm bir-bir obrazlardan danışmağa sizə. Ürəyim doludur, elə obrazlar var ki, hamısından geniş-geniş danışmaq istəyirəm. Bütün obrazları oturub tək-tək incələmək olar, amma hədsiz dərəcədə uzun çəkər və onda artıq mən bu kitabın için-çönün hamısını açıb sizə tökmüş olaram. Oxumağa sizin bir həvəsiniz, marağınız qalmaz. Ona görə də mən sadəcə olaraq məni çox qıcıqlandıran və mütləq toxunmaq istədiyim mövzulara toxunmaq istəyirəm və başlayıram ən birinci doktor psixdən. Kimdən? Yəni Səiddən. Kimdir bu Səid? Səid həkimdir. Bir çox gənclərimizin başına gəldiyi kimi təəssüf ki, o da öz valideyninin, anasının təkidi ilə həkimliyi oxuyub sevmədiyi halda. Amma öz ixtisası ilə məşğul deyil, dedektivliyi ilə məşğuldur. Amma necə dedektivliyi? Hər cinayətə getmir Səid, ancaq hansının ki üstünə intihar adı qoyulur, hansına ki deyirlər ki, bu adam intihar edib. Gedir onları araşdırır və göstərir ki, bu ya həqiqətən intihardır, ya da ki, yox, cinayətdir, bunun adına intihar qoyublar bu formada. Mənim Səidin işi ilə, dedektivliyi ilə heç bir problemim yoxdur. Maşallah olsun, bəlkə də Sherlock Holmes'la müqayisə eləmək olar Səidi. İşində ustadır, çox gözəl. Amma bir də Səidin şəxsi həyatı var. Bütün insanlar kimi istər-istəməz şəxsi həyatı var. Amma Səid şəxsi həyatında çox böyük problemləri olan bir insandır. Ümumiyyətlə, mən deyərdim ki, Səidin psixoloji problemləri var. Və anası da görür. Hətta Səidin psixoloji problemləri olmağının səbəbi də məlumdur. Çünki Səid uşaq vaxtı atası Səidi atıb gedib, ümumiyyətlə ailələrin atıb gedib, ana çox böyük bir sarsıntı keçirdi, güclü müalicələr alıb və Səid də o mühitdə böyüyüb. Ona görə də Səidin özündə psixoloji problemləri var. Amma belə psixoloji problemləri olan bir insanı evləndirmək nə dərəcədə düzgündür? Evləndirmək istəmək, ailə sahibi olmağını istəmək nə dərəcədə düzgündür? Bizim cəmiyyətimizdə Səid kimi obrazlar çoxdur. Yəni, hansı ki deyirik, bir günü bir cümlə tutmur, ipə səpa yatmır, ay o adama ələ almaq olmur, ona söz sərf eləmir, onu heç cür ram eləmək mümkün deyil. Və valideynlər də bilir ki, bu adamın öhdəsindən gələ bilmirlər. Neynirlər? Deyirlər ki, qoy evlənsin, eybi yox, evlənəcək, düzələcək. Valideynlər bu adamı evləndirirlər ki, bizim düzəldə bilmədiyimiz adamı kimsə başqa bir uşaq, bir qız, bir qadın gəlib düzəldəcək bəlkə. Və beləcə neynirlər? O yazığında, o ikinci tərəfində, qarşı tərəfində, o qızında həyatını məhv eləyirlər belə bir insanla evləndirməklə. Və o qız da, bax, buradakı Ülviyə obrazı kimi, Səidin nişanlısı kimi, oturur nə deyir? Eybi yox, nişanla evlənəndən sonra düzələcək. Görür ki, bu adam bunu itirmir, axtarmır, nə bilim. Görür ki, bu adam bunu itirib axtarmır, bir kəlmə ölmüsən, varsan, yoxsan demir. Yenə də fikirləşdiyi o fikirdə də, eybi yox, evlənsin, düzələcək. Belə adamla evlənənlər deyirlər, eybi yox, evlənsin, düzələcək, eybi yox, uşaq olsun, düzələcək, eybi yox, hələ çox cavandı, bir az da keçsin, qoy biri ikinci uşaq da olsun, düzələcək. O vaxt başa düşürlər ki, bu adamın düzəlməyəcəyin. Onda da deyirlər ki, daim məndən keçdi, hər şey bu uşaqlara qurban və öz həyatları məhv edirlər. Bu insanlar düzəlmirlər. Belə insanların düzəlməyinin bircə üsulu var, o da normal həkimə getmək, psixologa getmək, müalicə götürmək və normal bir şəxs olub, fərd olub cəmiyyətə qayıtmaq. Yeganə əlacı odur, o da bizim cəmiyyətdə hələ ki mümkün deyil, çünki biz hələ də psixologa gedənlərə gülüb arxasınıza dəli deyirik.
Ne qədər ki biz onlara gülürük, onda bu tip insanları öz cəmiyyətimizdə elə saxlamağa, özümüzlə birlikdə formalaşdırıb yaşatmağa davam edəcək. Biz o halda normal vəziyyətə düşərik ki, başa düşərik ki, psixoloji xəstəlik də bizim digər orqanlarımızın xəstəliyi kimi bir xəstəlikdir. Necə ki, bizim ürəyimiz ağrıyanda qaçırıq həkimə, necə ki, bizim qolumuz ağrıyır, qıçımız kəsilib, nəsə bir şey olub, qaçırıq həkimə deyirik, ay həkim, bunu düzət, mən bunsuz yaşaya bilmərəm. O formada da psixoloji problemi olan insanlar özünün həkiminə getməli və müalicəsini almalıdır. Bu da çox təbii bir prosesdir. İndi psixoloji problemi olan insanlar digər bütün orqan çatışmamazlıqlarının, xəstəliklərinin olan insanlarından daha çoxdur. Və bu, onların müalicəsindən daha ağır müalicədir, daha çətin prosesdir və daha ziyan vericidir cəmiyyətə qarşı. Ona görə də psixoloqdan qorxmaq, qaçmaq lazım deyil. Varsa getmək, müalicəsini götürmək, sağalmaq və qayıdıb cəmiyyətə normal bir fərd kimi, cəmiyyətə, ətrafına və ən əsas da özünə faydalı bir insan kimi yaşamaq lazımdır. Dayı Səid kimiləri evləndir, Allah kərimdə eləmək düzgün deyil. Nəsə, çox-çox geniş danışmaq olar həqiqətən, amma istəyirəm burada dayandırım Səid haqqında söhbətini. Keçmək istəyirəm, mən ikinci kitaba, burada sizə danışacağım bu kitabdakı Banu obrazında. Mən Banu'nu oxuyanda ürəyim ağrıyırdı. Banu sevgiyə ac böyümüş bir uşaqdır. Banu sevgisizliyi yaşayan bir uşaqdır, sevgiyə həris bir uşaq olaraq böyüyüb. Banu'nun böyüyü bu yaşa çatanda etdiyi səhvlərin, günahının 80% onun anasındadır. Çünki o ana obrazı Banu'ya sevgi verməyib. Siz təsəvvür edin, bir uşaq öz doğma anasından daha çox ögəy atasını sevir. Və o ögəy ata da öləndən sonra bu uşaq tamamilə boşluğa düşür. Biz uşaqlara deyirik, bundan əvvəlki kitabda da mən oxumuşdum o cümləni sizə. Biz onları yedizdiririk, içizdiririk, ən yaxşı təhsili verməyə çalışırıq, heç nələrin əskiyə eləmirik. Amma bu qaça-qaçda onlara sevgi vermək yadımızdan çıxır. Unuduruq ki, biz bu uşağa sevgi verməmişik. Heç o bizim ağlımıza da gəlmir. Nə istəyir oyuncağı qaça-qaça alırıq, veririk, paltarın qaça-qaça alırıq, veririk, təhsilində nələr-nələr tökürür, nə xərclər, nə pullar ki, təki oxusun, təki yaxşı olsun, təki savadlı olsun, neçə dil bilsin. Amma bilmirik ki, bəs bu uşağın daxili aləmi, bəs bunun içində hansısa bəlkə mənəvi boşluğu var, biz onu görə bilməmişik. Bəlkə elə Banu'nun ailəsindən, anasından soruşsan ki, bu uşaq niyə belə olub, deyəcək bilmirəm. Mən onun üçün əlimdən gələn hər şeyi eləmişəm. Biz də hər şeyi eləyirik. Hər şeyi eləyirik uşaqlarımız üçün əlimizdən gələn. Bircə bir məqam var ki, onlara lazımi qədər sevgi vermirik. Lazımi qədər sevgi görməyən uşaq olur Banu kimi. Psixoloji problemlər yaşayır. O qədər sevgiyə möhtac olur ki, hər xırda mehribançılığı sevgi görüb qaçır onun üstünə. Hər xırda şeyi sevgi görür qaçır onun üstünə və elə bir həddə çatır ki, sevgi üçün, qəpik quruş sevgi üçün sözün əsl mənasında əlin açır və dilənir. Tək ki, hardansa mənə sevgi gəlsin, tək ki, kimsə məni sevsin. Bap-balaca bir maraq görən kimi qaçır onun yanına, elə bilir sevgi buradadır. İki gündən sonra xəyanət görəndə qaçır gəlir və başlayır özünü doğramaq ki, yenə bu dünyada məni sevən heç kim yoxdur. Bu insanların problemi budur. Uşaq vaxtı sevgisizliyi görüblər deyə onları heç kimin sevmədiyini düşünürlər. Məni bu dünyada heç kim sevmir, mən yaşamaq istəmirəm, yenə mən xəyanət gördüm, heç öz anam da məni sevmirsə deməli, məni sevən heç kim yoxdur. Bəlkə də anası bunun üçün bütün dünyanı qurban verər, amma göstərməyi bacarmırsa, artıq demək o sevginin bir mənası yoxdur. Çalışaq hər şeydən əvvəl uşaqlarımızı öz sevgimizlə doyuzduraq. Doyuzduraq ki, onların hansısa sevgiyə möhtaclığı yaranmasın, sevgiyə hərisliyə, acılığı olmasın. O hissləri bizim yanımızda təmin olunsun ki, o sabah büsü gün o səhv addımları atmasın, o sevgi üçün ona buna yalvarmasın ki, nə olar, gəl məni sev, gəl məni sev, sənə yalvarıram. O hissləri yaşamamaq üçün, o Banu'nun atdığı səhv addımları atmamaq üçün fərq yoxdur. Oğlan və ya qız uşaqlarımızı ən birinci sevgimizlə doyuzduraq.
Biraz istəyirəm Çınardan danışam. Çınar kimdir? Bu kitabın əsas obrazıdır. Hekayənin onun üstündə fırlanır, Çınarın başında fırlanır bu kitabda hekayə. Və Çınar yazıcıdır. Çınarın bu kitabda iki hekayəsini oxuyuruq. Biz qəribəsi odur ki, elə bilirsən ki, o hekayələr hansısa bir hazır hekayədir, götürülüb sadəcə olaraq mətn kimi qoyulub bu kitabın içinə. Müəllifin öz qələmi ilə Çınarın qələmi arasında fərqliliklər var. O da kitabın başqa bir gözəlliyidir, yəni kitab içində bir yazıcının hekayələrini oxumaq başqa bir zövq verir adama. Çınar mükəmməlliyyətçi bir adamdır və hər şeyin iynə kimi olmağını istəyir, nizamlı, intizamlı, əla bir formadan. Əslində belə baxanda Çınara qarşı heç nə insanı qıcıqlandırmır. Baxırsan ki, nə gözəl obrazdır bu. Çox maraqlı bir obrazdır. Adamın bəlkə də həyatında var olmağını istəyəcəyi obrazlardan biridir Çınar. Amma Çınarın bir amması var. Onu da mütləq kitabı oxuyun və görün özünüz. Mütləq oxuyun deyirəm. Sizə bir də hansı məqamdan danışmaq istəyirəm. Bizdə ən çox belə sərt fikirlər səslənir. Çox tez-tez mən eşidirəm. Hər dəfə mən müasir yazıçılarımızdan danışanda o söz gəlir mənə çatır. Hətta üstünə belə əzə-əzə deyənlər var ki, bizim müasir ədəbiyyatımız heç, bizdə müasirlərimiz yazmır, nə bilim, neynəmir. Amma görün ki, mən artıq neçənci müasir ədəbiyyatımızın aid, müasir ədəbiyyatımıza aid kitabları çəkirəm, sizə göstərirəm ki, bu kitabları oxuyun. Oxuyun, heç də peşman olmayacaqsınız, görərsiniz bizim müasirlərimiz nələrə qadirdilər. Neçəsinin adını sizə sadalaya bilərəm. Görün, bizim müasirlərimiz nə qədər inkişaf edirlər və bəlkə də bu kitabları mən onların içində ən çox təkid eləyəcəyim, deyəcəyim kitablardandır ki, oxuyun. Tam olaraq, sözümün üstündə duraraq, əminliklə deyirəm ki, bu kitabları oxumaq vacibdir. Toxunduğu mövzular, demək istədiyi sözlər, cümlələrin dolğunluğu, nə demək istəyir, bir cümlənin içində o fikri çatdırır. Hansı hissləri istəyir, bir cümlənin içində o hissləri insana, oxucuya yaşadır. Oxuyun, görün ki, müasirlərimiz nələr eləyirlər, nələrə qadirdilər onlar. Və oxuyun, bu obrazları mütləq müzakirə eləyək sizlər. Fikirlərinizi yazın, xahiş edirəm sizdən. Banu haqqında, Ayas haqqında, Ülviyə haqqında, Səyid haqqında, Səyidin anası haqqında, Çınar haqqında, Nəsrin haqqında. O qədər geniş danışmaq olar bu obrazlar haqqında tək-tək. Amma oxumamısınız deyə, oxumayan adamla belə deyim, müzakirə eləmək olmaz, çünki desəm onda marağı qaçar. Amma mütləq oxuyun və fikirlərinizi yazın, bölüşün və mən sizlə bunu müzakirə eləyim. İnşallah deyirəm, mən əminəm ki, oxuyub bəyənəcəyiniz iki kitab olacaq. Hər birinizə xoş mütaliələr, çox sağ olun.